uzun illər bərbat vəziyyətdə olan və sakinlərin gediş-gəlişinə çətinliklər yaradan Noda-Şingədilan Xanagah avtomobil yolu əsaslı təmir edilir. İşlər bu sürətlə gedərsə, sözü gedən yol 2015-ci ildə istifadəyə veriləcək. 30 min əhalinin yaşadığı və 50 yaşayış məntəqəsini birləşdirən uzunluğu 36 kilometr olan yol uzun illər bərbat vəziyyətdə olduğundan sakinlərin rayon mərkəzinə gediş-gəlişində çətinliklər yaradırdı. Burada gediş-gəliş çox çətin olur. Olacaq vaxtıyla xəstəmiz olurdu. Bir rayonla bir bağlı bir iş olanda gediş-gəlişə çox çətinləşirdi. Region iqtisadiyyatının inkişafı üçün böyük əhəmiyyət kəsb edən və strateji əhəmiyyətə malik olan bu yol istismara verildikdən sonra masallı yardımlı avtomobil yoluna çıxış asanlaşacaq. Son zamanlara qədər biz rayon mərkəzinə xəstələrimizi apara bilmirdik, əziyyət çəkirdik. Layihəyə uyğun olaraq yol torpaq yatağı 10 metr, eni 6 metr iki zolaqlı asfalt beton qarışığından tikiləcək. Yol boyunca hər biri 2 aşırımlı 3 ədəd körpü keçidi əsaslı təmir ediləcək. 80 ədəd su ötürücü boru quraşdırılacaq. Hal-hazırda torpaq yatağının tikintisi başa çatmaq üzrədir. Yola çınqıl materialı daşınır. Torpaq yatağının tikintisi ilə bərabər su ötürücü qurğular quraşdırılır. Tikinti işlərində Avropanın qabaqcıl şirkətlərinin 70-dən çox maşın və mexanizmlərindən istifadə olunur. Avtomobil yolunun 2015-ci ildə istifadəyə verilməsi nəzərdə tutulub. Pərvin İsmailova, Samit Sədoqov, Elvin Habiloğlu, Space Lerik.